Avqustun 9-da Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Amerika Birleşmiş Ştatlarının Dövlət Katibinin Avropa ve Avrasiya Məsələləri üzrə Köməkçisi vəzifəsini icra edən Yuri Kimlə telefonla danışıb. Söhbət zamanı Bakı ve Washington arasında iki tərəfli əməkdaşlıq gündəliyi, Azərbaycanla Ermənistan arasında normallaşma prosesindən irəli gələn məsələlər və bölgədə vəziyyət müzakirə olunub. Ceyhun Bayramov Ermənistanın bölgədə qəsdən vəziyyəti gərginləşdirdiyini, müxtəlif bəhanələrlə sülh prosesinə maneçilik törətdiyini bildirib. Bununla yanaşı, Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı davam edən iddialarının, Azərbaycan ərazilərindən hələ də tam olaraq erməni silahlı qüvvələrini çıxarmaqdan imtina etməsinin və Laçın sərhəd buraxılış məntəqəsinə qarşı davam etdirdiyi təxribatlarının qəbul edilməz olduğunu vurğulayıb. Nazir bildirib ki, Azərbaycan tərəfindən yüklərin daşınması üçün Ağdam-Xankəndi və digər alternativ yolların təklif olunmasına baxmayaraq, erməni tərəfinin buna qarşı çıxmasının dırnaqarası blokada və uydurma humanitar vəziyyət barədə iddiaların siyasi manipulyasiya olduğunu bir daha sübut edir. Telefon danışığı zamanı həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb.